Sabahlarımızı Azərbaycan mətbəxinin ləziz yeməkləri ilə açaq ki, günümüz də eyni əhval ruhiyyədə davam eləsin. Bu gün də Mark restoranında baş aşbazımız Amid Mustafa ilə bərabəriyik. Sabahınız xeyir olsun, Amid bəy. Hər vaxtınız xeyir olsun. Bu gün bizə nə hazırlayırsınız? Bu gün tümbəki dolmasının hazırlanmasını göstərəcəm. Başqa yerdə tümbəki dolması da deyirlər, tərs dolma da deyirlər. İndi hazırlayarıq, baxaq. Əslində, mən də bu adı birinci dəfə də işidirəm. Elə məhz bu aylarda bol kalorili yeməklər hazırlayıb yeməliyik ki, orqanizmimiz güclü olsun. Hansı ərzaqlar gedəcək? İlk növbədə can ətidir, langit formasında döyülür. Ağ soğandır, xırda doğranılır. Quru nəhnədir, quzu quyruğudur, yumru düyüdür, şüddür. Bu qarışım hazırlanandan sonra içinə dolma vəziyyətində yığılır. Qazana yığıldıqdan sonra al buxara da vura bilərik, gavalı qurusu da vura bilərik, alça qurusu da üstündən doğranılmış heyvanız və kərəyəm. Buyursun, Amid bəy, görək nədən başlayırıq birinci? Soğanımızı doğrayırıq. Şabaldı da xırda-xırda doğrayırsınız. Şabaldı da doğrayıram. Quzu quyruğunu da bu şəkildə doğrayırıq. İçli olaraq. Şabaldı doğradıq. İçlimə əlavə edirik. Ətimiz bükümlə asılıdır. 6-7 büküm ət bişəcəyik. Bir orta baş soğanı doğradıq. Və bir 200-250 qram şabaldı doğradıq. 100-150 qram quyruq. Şüyü də əlavə etdi, ardıca yumru düyünü. Quru nanəsi. Və yaxşıca qarışdırırıq. Döyülmüş can ətimizi götürürük. Bu şəkildə, bükləsi şəkildə kəsirik. Langet formasında. Dolmalarımızı bu şəkildə büşdük. Kim istəsə üstünə əlavə eləyə bilər. Albuxara, gavalı qurusu, alça qurusu. Biz albuxarayı əlavə eləyirik. Onun üstündən heyvanı doğrayıb lay-lay qoyuruq. Kərəyağını əlavə eləyirik. Ardıca azacıq, yarım istəkənə yaxın su əlavə edirik, belə. Bayaq gördünüzsə, istiyot vurmadım, istiyotu axırda vururuq ki, həm qoxunu ötürə bilsin, yeməyin qoxusun. Həm də bir dəfə istifadə edək. Bu hazır, qapağını qoyuruq, gedir pişməyə. Rəssam, nə qədər pişirəcək bunu? Bu da hərdəsə 25 dəqiqə, 30 dəqiqə hazırdır. Nəticəni gözləyirik. Zoğal turşusu ilə da servis edirik, işləməti ilə də yeyilə bilər, ürəyini istəyən turşusu yanlarına görürüm. Güzəl, bunun dadına məncə baxaq və qiymətinizi verək. Xoş olsun. Yəni, sadəcə əla deyə bilərəm. Çox ləzzətlidir. Təşəkkürlər. Çox sağ olun, minnətdarım. Çox ləziz, əlinizin duzu həqiqətən də var. Çox sağ olun, minnətdarım. Təşəkkürlər. Hər açılan sabahlarınız xeyirli açılsın, mətbəxlə açılsın, sili səhərlə açılsın ki, belə ləzzətli yeməkləri bizimlə bərabər öyrənəsiz, hazırlayasız, yiyəsiz. Nuş olsun.